Azan verən əlinin adını çəkməsə, minarədən kəlləm ay Allah gələr. Əli əli bir kəs o adını çəkərsə, əli elə bir kəs o adını çəkərsən, həyatımın bərk yolu yumşaq gələr. Cavanlarla cavan deyər meyxana, kəndə nizami gəlsə çıldaq gələr. Birini gedir meydan, Rəşadla deyişmə deyər oğlanı. Atası deyir görən balam sağ gələr. Mənim atam məndən də gün narahat, deyir oğlum gedər üzü ağ gələr. Qırdalan aydından ortaq olmuşam, qırdalan aydından ortaq olmuşam. O boyda güldən sonra yarpaq gələr, o boyda güldən sonra yarpaq gələr. Mən də olmuşam Kərimin yanında, bəlkə sənin yazma həmin çağ gələr. Ortaq olmamışsan, tələbə olmuşsan, gözləmi sən ayağına başmaq gələr. Sən məni şad elə şad olmaram ki, Rəşad mən Kərimə ustad olmaram ki, həmişə cavabım belə lağlaq gələr. Gərək deyərdin axırda deyərdin, aşk qutarandan sonra qazmaq gələr. Ehtimat xod verməsə mikrofonma, səsim bankadan belə lağlaq gələr. Boğla boğla səsim utancaq gələr. Yaxşı deyək, yoxdur da, o sizi. Vermir, ehtimat xod vermir, mən nə üçün. Bir dənə